İlk növbədə çıxışımın əvvəlində bildirmək istəyirəm ki, Qarabağ bizim əzəli torpaqlarımızdır. Bizim dədə-baba yurdumuzdur. Ta qədim dövrlərdən bu ərazilərdə bizim dədələrimiz, babalarımız, bizim yurddaşlarımız bu ərazilərdə yaşayıblar. Biz də elə bir coğrafi ərazidə, elə bir coğrafi mövqədə yerləşirik ki, strateji baxımdan çox gözəl, coğrafi baxımdan çox gözəl bir ərazidə yerləşirik və yaşayırıq. Sadəcə olaraq bizim ən nöqsanlı, bütün sahələrdə ən mənfi istiqamətimiz bizim ermənilərlə, erməni terrorizm qrupu ilə, erməni terrorizm xalqı ilə qonşuluq dövlətdə yaşamağımızdır ki, onlar təkcə Azərbaycanda deyil, bütün dövrlər ərzində istəyir, tarixi qədim dövrlərdən istəyir, indiyə kimi. Əslində onların elə bir qədimliyi, elə bir dərin köklərə malik olmayan xalqlardır və bu malik olmamaqları onları Azərbaycanın əzəli torpaqları olan Qarabağımıza, Dağlı Qarabağımıza və ətraf olan rayonlarımıza hər zaman işğalçılıq siyasətinə gətirib çıxartmışdı. Amma indi 90-cı illərin əvvəlindəki dövr zaman deyil. Sözsüz ki, 90-cı illərin əvvəllərində olan mühit, siyasi həzməzlik Azərbaycanımızın, ana torpaqlarımızın, Dağlıq Qarabağımızın itirməyimizə və erməni daşnaqları tərəfindən işğalına gətirib çıxartmışdı. Biz indi 90-cı illərin əvvəllərindəki ölkə deyilik. Bizim güclü liderimiz, bizim güclü ölkə rəhbərimiz vardır ki, istər ordunun rəhbəri Ali Başkomandan kimi, istər ölkə rəhbəri kimi, biz bu günləri tam uğurlu, zirvələrə malik, siyasət irəli sürürük, siyasət həyata keçiririk ki, bu da bütün güc dövlətləri tərəfindən bizə olan müsbət abalanın yaradılmasına gətirib çıxarılır. Bəli, bugün biz elə bir dövrdə, elə bir mühitdə yaşayırıq ki, hal-hazırda Qarabağ ərazisində biz öz dədə-baba torpaqlarımızı işğal altından alınması prosesləri gedir və biz başda Ali Başkomandanımız, ordumuzun komandanı olan Cənab Prezidentimiz İlham Əliyevin başçılığı ilə tezliklə bütün torpaqlarımızı işğal altından azad edəcəyik və yurtdaşlarımız, bizlər özümüzün əzəli torpaqlarımıza qayıdacaq, orada yaşayacaq. Cənab Prezidentimiz dediyimiz kimi orada yeri gözəl evlər, gözəl şəraitlər yaradıb və orada yaşamağa davam edəcək. Sözsüz ki, bu münaqişədən ən çox əziyyət çəkən digər dövrlərdə olduğu kimi yenə də mənfur erməni terrorçular olacaq. Ona görə erməni terrorçuları qeyd edirəm ki, hər zaman Cənab Prezidentimizin dediyi kimi bizim erməni xalqı ilə heç bir işimiz yoxdur. Bizim işimiz Dağlıq Qarabağda olan erməni terror qrupu və erməni ordusuna qarşı biz bugün mübarizə aparırıq. Tezliklə qələbə bizimlədir. Qarabağ Azərbaycandır.